Videoya keçməzdən əvvəl kanala abunə olmağı, bildirişlərin gəlməsi üçün zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər. Qarağaqda daha 3 erməni əsgəri məyidi tapıldı. Son sutkada Qarağaqdakı döyüş meydanlarından daha 3 erməni əskərinin məyidi tapılıb. Axarız xəbər verir ki, bu barədə erməni mediyası məlumat yayıb. Bildirilib ki, hazırda axtarışlar Hadrut, Füzuli və Cəbrayılda aparılır. Qeyd edək ki, Azərbaycan ordusunun icazəsi əsasında aparılan bu axtarışlarda indiyədək 1235 erməni əskəri maydı tapılıb.